Xalq artisti Nurəddin Mehdixanlı yeni açıqlaması ilə diqqət çəkib. Aktyor bu barədə Rəngarəng səhər verilişində danışıb. O deyib ki, artıq vəsiyyətinə açıqlayıb. Heç vaxt heç kimdən minnətd getirmədim. Evdə vəsiyyət etmişəm ki, öldüyüm gün məni götürüb birbaşa kəndimizə aparsınlar. Atamın yanında yer var. Orda dəfn edin. Mən ancaq ata və anamın yanında rahatlıq tapa bilərəm.